Futbolçu Elvin Cəfərquliyev sosial mediada gündəm olub. Onun Çempionlar Liqasında Eintracht Frankfurtla oyundan sonra aparıcının əlindən mikrofonu alıb "Başıva" deməsi müzakirələrə səbəb olub. Bəs Elvin Cəfərquliyev bu sözü niyə deyib? Başıva nə deməkdir? Necə olub ki, bu söz sosial mediada memə çevrilib və Çempionlar Liqasına qədər gedib çıxır? Başıva bu nə temadır düşüb ortalığa, ayıbdır. Yellə getsin mama qurban. Yelləyəcəm sənə, dayan sən. Şirvan şəhərində dönər satan Şahin Usta müştərilərinə "Başıva dönərəm" deyərək videolar paylaşmağa başlayıb. Şirvan ləhcəsində danışan dönərçi Şahin Ustanın müştərilərlə səmimi söhbətləri onu sosial şəbəkələrdə məşhurlaşdırıb. Qardaşlar gəlib, Hakan gəlib, eşq olsun Bakı əhlinə. Xuş olsun falan, xuş olsun mama qurban, yerlə geçsin mama qurban. Başa! Şahin Ustanın Şirvandakı dönərxanası da "Başıva dönərəm" adlanır. Kimisinə dost dedim, kimisinə ata, qoymadım dar gündə oytabata. Bilməzdim, dost mənim manata sata, ağır günlərində pul verdiklərim.